İpucu vereceğim sen niye soruşuram? Ev barisinde. 100 tane şey danışılır. Ha sen kurbanım. Fevralın 14'ü ile bağlı. Niye gelip açıklamadı? Ama açıklamadı. Kapalı. Yeni danışacağız biz bunu. Röşane, neçe müddətdir ki alim burada yoksan? Ne kadardı? 15 gün. Çok olar belki de. Ha 15-20 gün. 15-20 gün. Röşane burada seni təhqir etdikdən sonra sen yok dedin. Ama fevralın 14'ündə getmişsən. Yok, fevralın 14'ündə yok. Burada mikrofonu edin. Verin ora. Burada da var, mikrofon vereceğim. Fevralın 14'ün, benim ağlım da var, çamalım da var. Aynı tarihini unutmamışam. Ne yalan danışırsan? Burada biri başka. Çölde biri istiyorsanız. Çölde biri kim? 14'ünde olmamış daha. Burada təhqir elədin ya. Ondan sen deyirsin ki, bəs sən təhqir elədin, sən dedin bitti. Qulaq aç bir dəfə. Sözün düzünü deyir açmışsan. Sən söz danışdın, qorbu bir dənə sözünü deyir. Olmaq istəyirdim, ey, çoxdan. Sözün düzün danış. Burada ATV'di, düzgünlükdi. Burada sözün düzün danışıram. Bir dəfə gəldim, məndən istifadə elədin. Dedin evə gedək nişanlana, evlənən ev alaq. Sonra mən o sözü demişəm sənə. O sözü mən sizə demişdim sənə. Həmən obyektdə demişsən. Mən bura sizə görə gəlməmişəm. Mən burada seçim edib gəlmişəm. Xeyr, sən dedin ki, gedək evlənək. Seçim edib gəlmişəm. Nişan eləsin. Gəlməmişəm mən bura. Sadəcə olaq o mən təkrir elədiyi günü var da. Həmin onu aydınlıq verməyə gəlmişəm mən. Verilişdə görülüb hər şey. Bu başqa. Danışa bilərəm. Bəs sən bitdi deyib 14-cü günü niyə düşürsən? Kamerada aşağı mühafizəçi durub aşağıda. Mühafizəç ayırmadı səni məndən. Demədi Rövşanə xan dur qapının ağzını qoy getsin o. Danışsan. Ayın 14-ü haçandı. Getdin sonra niyə binirsən avtobusa mənim olan avtobusa gedirsən mənim qaldığım yerə. Eşirsən. Ayın 14-ü haçandı. Sən heç sən məni burada təkrir eləmək. Heç öz utanmırsan. Ayın 17-19-u idi sən onda. Sən kimsən mənim arxamdan gəlirsən qaldığım yerdə. Girirəm marketə düşmüşsən da Rövşanə xanım, Rövşanə xanım. Kamerada var onlar. Harada demişəm mən sənə Rövşanə xanım. Sən marketə girmədin dalımdan Rövşanə xanım. Deyən sağ bir kəlmə söz deyəcəm. Gedək səninlə qalmaq istəyirəm. Sən demədin, sən alım demədin. Sözün düzün danışdın. Kişi sənsə sözün düzün. Rövşanə, Rövşanə. Ay Rövşanə, mən səndən bir şey soruşmaq. Rövşanə, bir şey soruşmaq istəyirəm. Qadın xeylağısınız, mən sizə baş qoşmaq istəmirəm. Heç mən sənə heç çoxdan baş qoşmaq istəmirsən. Rövşanə, axı bunun... Onun qadınlara şəratan. Kimə gözüksən sən? Mən nə gözüksən? Şəratan. Sən 14-ün... Atı onunla sənə. Ay Rövşanə, lap gəlib fevralın 14-ündə, hə? Nə? Niyə arxamıza düşürdü? Burada dedi bitti. Bitti, gəlib indi bir səhv deyilik də. Gəlib, nə olsun? Niyə gəlirdi? Sən bunu niyə bugün deyirsən burada? Yəni onu... Yox. Düzünə demək. Sən bilirsən ki, o kiməsə görə gəlib bu studiyaya, ona görə deyirsən. Bəli. Xeyr. Bəli. Amma mən onu bilmirdim kimə. Bəli. Kimə görə gəlib. Qəşəng bilirsən. Qadın, sən qəşəng bilirsən ki, alim bugün bu studiyada kiməsə görə gəlib, ona görə deyirsən ki, o adama yaxın getməsin. O adam da ayıb olsun ki, biləsən ki, alim mənə görə 14-ü gəlib ha mənim dalımca. Çünki sən alimdən qisas çıxırsan. Çünki sən düşünürsən ki, alim bugün sənə gəlməyən zənglərə görə səbəbkar alimdir. Bəli, bunu de. Bəli, niyə? Ona görə niyə o mənə mən işdən gücdən elədim. Mən yaxşı deyirəm. Çünki sən görürsüz mənə bəs yerə demirəm. Çünki sən düşün. Ay şərrədi. Ay sağ ol. Bugün sənin bu cürə danışmağının səbəbi odur ki, alim də o adama söz deyəndə o adamı fikirləşdin ki, alim, bəs sən yaxşı mənə nətər deyirsən ki, səni istəyirəm 14-ündə onun yanına necə getmisən ora? 14-ündə getmişəm bu haqqı isə olub 20-sində Zahir müəllim. Hansı haqqı hesab? Burada mənə təhqir elədi ha. Aynen mən, Davud qeyrətli oğlandı, qeyrətli oğlanı içə deyilə, birinci şəhət alıb çıxmışdı da, gedərdim oğlanı da, Davuda. Birinci şəhət alıb çıxmışdı da. Sən qoydun, sən imkan verdin. Yox, qulaq aç, məndən qabaq, məndən qabaq, o tərəflədik o Davud vardı ha, bir dəqiq qulaq aç. Qulaq açmıram sən. Davud ki, tərəflədiyin Davud var, həmin ona talib çıxmışdı sən. Davud şəhət alıb çıxmışdı. Nə getmirdin sən? Hansı oğlan? Davud. Mən nə gözlüsün? Hansı Davud?
Geri götürdüler. Burada vaxt bitirmeye değmez. Bunların ki alınmırsa vaxtımızdan səmərəli istifadə etmək üçün başka namizədlərimiz de var burada. A, bu da elə bir ki, Milli Məclisdə danışır. İki kəlmə deyir, mikrofonu verir ora. Allah sən kefim olsun. Kefim açırsın Sami. Allah ki kefim açırsan. Vallahi düz deyirəm, kefim açırsan. Ürəyim açılırsan danışanda. Zahir müəllim, ola bilər. Sən bura niyə gəlmisən? Mən bura gəlmişəm Zahir müəllim. Dünənləri... Xaliq bəy haradadır? Xaliq Rövşənə talib çıxmışdı. Mənə də ki, zəng edərlər ki, səhər studiyaya gəl. Dedim, mən yaxşı gələrəm. Həm də nəyə gəlmişdin? Həm də gəlmişdim o dünəki söhbətdi 14-də olan haqq hesabı, bir də ki, o mənə təqdir edir haqq hesabı var, onu aydınlıq gətirməyə. Deyir ki, bəs Davud səndən yaxşı oğlandı, məndən qeyrətli oğlandı. Heç kəs bura dururam. Əgər Davud yaxşı oğlansa da məndən qabaq Davud sənə talib çıxmışdı. Xeyr, Davud gedərdin, Davud talib çıxmamışdım ha. Sən çıxmışdın, sən də talib gəlmişdin Davud. Sami müəllim, ola söz deyim. Buyur Arzu. Allah canımı sağ eləsən, qardaş. Buyur. Qardaş. Çünki mənim evimdə çörəyim olmayanda, mənim balam məktəbdən gələndə 15 manat ona pul vermişsən. Estağfurullah. Təşəkkür edirəm. Yox, qulaq aç. Zabratda hansı evdə işləmişsən, ona məlumatda gəldi, çatdı mənə. Mən sənə qardaş demişəmsə, mənim ehtiyacım bir kəsə yoxdur. Həm də Rövşaniyədir sözüm. Əgər mən Arzu... Heç kəsin sevgilisinə ehtiyacım yoxdur. Xeyr, mən o sevgilim olmayıb, ola da İzzətdə, İzzətə, mənim onu yaxınma gələ bilər. Qapıdan içəri girəcək, yedir ki, buradadır. Amma mənim ehtiyacım yoxdur bir kəsə. Mənim sevgiyə də hörmətim var. Özüm həyatda qısqancam, ayaq üstə durmağı bacarıram. Zar bəxşəli və minnətdarıqmı bildirirəm ki, çox sağ ol. Mənim 38 ildən sonra Arzu, ona məzarına Arzu, qovuşdurdu. O gün ki, burada dava düşmüşdüm. Bəli. Xatırlayırsan həmin günü? Bəli. Hər gün mən onları izləyirəm. Həmin günü mən də çox yaxşı xatırlayıram. Ki, biz düşüb liftə gedəndə demək olar ki, bərabər gedik. Bəli. Və həmin gün alim dedi ki, mən Arzuya talib çıxmaq istəyirəm. Yadındadır? Bəli, bəli. İndi siz nə tez bacı qardaş olmuşsunuz belə? Çünki mən oturdum. Sən də dedin ki, mənə yaxşı yadımdadır. Mən başımın üstündə kameranım, ameranı yox. Mən başımın üstündə Allahı görürəm. Mənim də yaxşı yadımdadır ki, sən qayıtdın dedin. Əgər səhv desəm düzəl. Səhv desəm düzəl. Sən də qayıtdın dedin ki, o bir fikirli adam deyil. Olsaydı, qərar verərdim. Bəli. Üzr istəyirəm. Siz o fikirə gəldiniz eləmi Zahir müəllim? Həmin o fikirə mən aydınlıq eləyəm. Həlləm qəlləmdir. Mən onun ipinin üstünə necə odun yığım? Görürsən, heç bir adam sənə qəbul eləmir. Mamati, bu sənə qardaşdır. Görürsən, iki üzlüsən, yaltaqsan. Sən bunu bacı kimi bildin, bacı qardaş. Yox, qulaq aç. Yenə o mənim bacımdır. O mənim bacımdır, qardaş. Onun qardaşım. Nə vaxtı, nə lazım olsa, bir qardaş kimi dayanmayam. Biraz qadınlıq, bir qadın kimi özü hörmət qoy, yox, bir qadın kimi özü hörmət qoy, bəs kişini təqdir elədi. Sən kim olasın ki, kimisə bunu təqdir eləyirsən, istəməmişsən, otur yerində, bəlkə bir başqasına talib çıxacaq. Ona deməkdir, ikində birində təqdir eləyirsən, təqdir eləyirsən, təqdir eləyirsən. Çünki Rövşanə içində kini var. Bəli, var. Rövşanənin içində kini var ki, o necə ki mane olub ki, mən həyatımı qura bilmirəm, mən də mane olacaq o həyatımı. Amma həqiqətdə o mane olmuyor. Bəli. Rövşanənin hər qadının öz axı var. Rövşanənin öz qərarsızlıqları. Özü kimisə təqdir eləməlidir. Öz hərəkətləri ona səbəb olub. Ona sadəcə talib çıxıb, yerində desəydi ki, istəmirəm. Təqqir edir. O diyanı belə təqqir, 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 təqqir. Elə şey olar. O da mənə təqqir edir də. Olmaz. Mən burada kişilər təqqir eşitməliyəm. Eləyibdir. Siz eşitməlisiniz. Ama Rövşanə, alim, bu neçə müddətdir bura gəlir, gedir, Arzu səndi, səndi, hamınız buradasınız. Alimin ağzından bir dəfə Rövşanəyə qarşı bir pis kəlmə eşitmişsiniz. Kimi eşidib? Əlin qaldırsın ki, mən eşitmişəm. Əməli ilə bildirir də o hər şeyi. Bu söhüşdən betərdir. Yəni,
təhqir eləməyib adam səni. Zaməli, təhqir nədir? Rövşanə bu dəqiqə hə cavabı versə. Mən təhqir elədim. Mən başımı saldım utancımdan. Hə cavabı versə. Başımı saldım aşağı dinmədim. Mən hə cavabı verədim. O öz iç ucunu açdı töksü. Qardaş, bir dəqiqə icazə, haqqıma girəcəm. Rövşanə xanım desə ki, yox, alim qardaş desə Rövşanə ki, gəl əyləş yanımda, o gün sənin olsun. Rövşanə xoşbaxtın xoşbaxt olacaq. Tam əminsən? Deyir, tam əminsən? Bəli, əminəm, sən onu sevirsən. Mən buna əminəm. Əgər sevməsəydim, onun nəyin sevirəm? Deyəydin ki, qardaş, əl çək məndən. Nəyin sevirəm? Nəyin sevirəm? Birini de da, birini deyin. Aç deyin ki, bu şeyinə görə, bu əməlinə görə sevirəm. Mən bir söz deyə bilərəm. Zahar məllim. Mən bir qızla danışmışam ki, gəl mübarizə aparaq, gəl gedə bu evi alın, bax. Bu evinin sirrini hamısını qoydu efə. And olsun anamın ruhuna, görmədiyim sümüyünə. Bundan sənə yar olmayacaq. İt olub baburda olmayacaq. Neyin edə bilməm onu? Yar olmayacaq. Bu belə olacaq. Çünki eşit Səlil Qarbəy, üz istəyəm, sözü kəsirəm. O insanın ipinin üstünə odun yığmaq olmur. Birinə, mən dediyim sözün üstündəyəm, mamati. Mən bir qıza deyirəm ki, gəl mübarizə aparaq, özümüzü dağıdaq, vuraq divara bu evi alaq. Mədə o qız ortaya qoyandan sonra evimdə nə sir var, çox kiləsə... Onun məqsədi var idi, mən işləyim o da... Çox kiləsə qədər hamısı qoyacaq ortaya. Qardaş, bu sənə aləçilik olmayacaq. Deməli, Daldada səhnə qurmuşsunuz ki, səhnə qurmuşsunuz ki, gəl gedək evlənək, ev alaq. Yozar müəllim, bu insan var ha. Deyir, insanın deyir... Allaha and olsun, mən yox. Suyun lalaxanı, insan yerə baxanı. Bu var ya. Elə sən o... O sahiddir. İnsan diline girmiş bir şeytandır bu. Şeytan sənin özünsən. İnsan diline girmiş şeytandır. Sən şeytansan, ey. Sən deyirdin, Macidə evlənə, ailə quram, ailə quraq, ev versinlər, hökumət bizə pul versin. Mən o sözü demişəm sənə. Sən demsən, yoxsa mən. Mən o sözü demişəm sənə ki. Cəbəri, andıçıram. Qoy Allah mənə nəhrət eləsin. Cəbəri, mən andıçıram. Sən demədin ki, bu şey belə. Mən Quranı andıçıram. Buyur, dağı başına çıxarmışsınız ki, Şəbəş, sənə demək ki, səhərə qədər... Davud səndən qeyrətdir. Aydın, İlqar, İlqar. İlk üçün sizə talib çıxmışdı da, qardaşım. Davud onu dediyin təsdiqləyir da. Götürb, aparıb gedərdir da, qeyrətli oğlan idi. Nə burada şəkil çəkdirmək, ha? Alim, bir də ki, o ev məsələsi bilmirəm. Özü zaura ki, burada neyniyək ev alaq. Amma... Kimə zaura? Ama Allah'a and olsun diyelim, atamın qəbrinə and olsun. Eğer o sözü ben deyim, kimse de. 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 Atamın qəbrinə and olsun. Bəs yaxşı, sen belə and içirsən sən, Röşan, o sözü ardan çarpırsan sən. Qurana qoy özündən çıxardır. Allah qoy mənə qənim olsun, Allah da. Ölməli insansan. Sən çox ölməli insansan. Nə tərb istəyir, sən çox ölməli insansan. Röşanə, əgər bu adam and içirsə ki, mən elə söz deməmişəm, sən bu sözü niyə deyirsən? Özü deyir, da, onu demək istəyirəm ki... Axı bu and içir ki, mən o sözü deməmişəm. Məllim, Quran varsa da gəçib axı. Amma Zərbə, öncədən gələndə belə bir şey yox idi axı. Sən güllə içəri girəndə mən elə bildim ki, o gülü burada kiməsə verəcəksən. Məli, verəcəm kiməsə. Söhbətlərimizdən birinə verəcəm. Bəli, bəli, valla Quran haqqı. Sən ekspertə gül gətirən adam deyirsən. Valla Quran haqqı, eşitim var mənim. Sən mənlə, vallahi deyirəm, Allah hamdolsun. Onu gözləyə görə axırda kimə verəcəksən, gözlə. Yox, gözlə yox, verib kimə. Yox, heç ara getməyəcəksən. Mən bilirəm sən gülü kimə gətirmisən. Səbirli olun, görəcəksiniz. Mən deməyincə o gül verilməyəcək. Verim da bu. Xeyr. Amma... Mən sənin qədər, bax, istəklisi uğrunda mübarizə aparan bir insan görmədim bu studiyada. İstəkdən... Bundan sonra istək deyil, Zahar bəyəm. Bu istək deyil, bayaqlar sizdən mənim zalimsiz oldu, Zahar bəy. Röşana xanım. Hər bir kişinin özünə görə öz mənliyi, öz vicdanı. Eynə, o cür istək olar o cür aşağılı insanı, alçalt insanı milyonların qabağında. Hər bir nazın... O elə xoşdur da, deyir ki, mən döyüm, döyüm, görüm, dəyəmir. Hər bir nazın, üzr istəyirəm hamıdan. Sevirsə döyür, döyürsə sevir. Bəli, xanım nazı gözəldi, geçəkdir, amma hər şeyin həddi var. Bu nədir belə? İnsana axırıncı sözlər deyir.
aşırı dərəcədə yüksək. Olar mələ, bir dənə söz deyim. Mamatın, asan xidmətin qabağında dedigün mənə söz var ha. Yeri göyü sirkələdi. Ondan sonra o dedigün sözdən sonra onu necə qəbul edirsən? Sözü qurtardı. Yox da, o sözdən sonra. Sən dünən niyə gəlmədin? Sənə bura təklif eləmişdilər. Deyərdin işin var, içim ağrıyır. Röşan əcəb söhbətini söhbətini kim-kimə təklif eləyib? Alınma. Mən and içə vallahi bilərəm. Deyirəm Zahir müəllim. Əgər mən nə inandığımıza, demişəmsə də. Nə deyirsiz onun? Bir oğlum var. O obyektdə dedim. Alim, mənə bax. Obyektdə dedi Cəbir belə. Dostlar, İlqar fikrinizi cəlb eləyin bura. Sən qardaşma bu günləri bura hansı qız üçün Rövşanə üçün gəlmisən? Sakit, sakit. Sakit, üçün gəlməmişəm. Sakit, sakit. Sakit. O gülü kimə verəcək mən bilirəm. Hay Allah. Yo, yo, sən də axıra kimi işin var bu dilə. Deyirəm ki, Rövşanə üçün gəlməmsən ki. Deyir, yox. Onda Rövşanə mövzusu bağlansın. Rövşanə də səni bəsti xalçaya çevirdi. Bəli. Hər bir insanın qüruru var. Bəli. Yaxşı ol. Gözlə. Gözlə deyirəm. Çünki nəyə görə Zahir müəllim? İlk gündən mən bu verilişə gələndə... Rövşanə, söy getsin, davam. Eşdisiniz, ilk gündən mən bu verilişə gələndə... Ya Allah, keçdim sən tərəfə. Zahir müəllim, İlk gündən mən verilişə gələndə Gülnara xanım da ekspert kimi, Gülnara xanım ekspert kimi oturmuş, mən də burada maskadaydım. Rövşan, Rövşan. Maskanı çıxart deyəndə... Kişi qızı kimi düzünü deyir. Kişi qızı kimi düz deyirəm. Atamın yanına gedim düz deməsəm. Alim, içəri girib o çiçəyi sənə versəydi, düzünü de kişi qızı kimi. Xayiş eləyirəm. Xayiş eləyirəm. Götürməz. Götürəcəydin. Xeyr. Götürəcəydin, özü ürəyindən olar. Valla götürməz. Xeyr, ürəyimdən dolmazdı, götürməzdim. Sən demisən ki, ürəyimdə bir insan var. Bəli. Otur orada gözlə. Keç oraya. Hələ yeri döyülə zar mənim. Hələ gözləyəcəm onu, bir müddət gözləyəcəm mənim. Seçimdir yəni ki. Məncə, axıra yaxın 8 mart hədiyəsi olaraq bunu verərsən o adama. Sonra gözləyərik də. Ver mənə verərəm, necə var mənə? Rusiyanı, nə bilim valla.